Dekabrın 17-sindən Milli Məclisin iclası keçirilib. İclasda deputatın statusu haqqında qanuna dəyişiklik edilib. Hüquq siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynov bu barədə məlumat verib. Qanunun 21-ci maddəsinin 3-cü hissəsinə edilən dəyişikliklərə görə Milli Məclis sədrinin əmək haqqısı artırılıb və spikerin 2250 manat əmək haqqı alması təsdiq olunub. Layihədə əsas maaşın artımı nəzərə alınır və ilk növbədə bunu qeyd etməliyəm ki, millət vəkillərinin və ümumiyyətcə Milli Məclis vəzifəli şəxslərinin əməkləri Milli Məclis sədrinin vəzifə maaşına münasib olaraq artır. Dəyişiklik ondan ibarətdir ki, Milli Məclisin sədri 1950 manat əvəzinə 2250 manat məbləğində vəzifə maaşı nəzərə alınır. Amma hörmətli millət vəkilləri, fürsətdə istifadə edib sizin də və hörmətli mətbuat nümayəndələrinin diqqətinə çatdırmaq istəyirəm ki, mətbuatda televiziyada verilmiş bir sıra məlumatlar onlar dəqiq deyil. Çünki bu vəzifə maaşından eyni zamanda müəyyən məbləğdə vergilər tutulur, onları bir daha səsləndirmək istəyirəm. 14% gəlir vergisidir, 3% Dövlət Sosial Müdafiə Fonduna nəzərə alınan vergidir və 2% Həmkarlar İttifaqına. Yəni, demək istəyirəm ki, bu məbləğin 14-19% əlbəttə ki, yəni, çıxmalıdır və bu baxımdan daha dəqiq rəqəmi söyləyərdim, bu 1822. Təbii ki, buna mütənasib olaraq Milli Məclisin sədri birinci müavini, müavinləri, komitə sədri müavinləri və Milli Məclisin deputatları onun 90, 85, 80, 75 və 70% məbləğində vəzifə maaşı alacaqlar. İqtisadi Siyasət Komitəsinin sədri Ziyad Səmədzadə isə qeyd edib ki, 2008-ci ildən bəri deputatların maaşı artırılmayıb. Bu il isə artım 15,3%-dir. Bununla da Milli Məclis üzvlərinin hamısının əmək haqqısı artırılıb. Bütövlükdə Respublika üzrə son illərdə, yəni 2008-ci ilə nisbətən orta aylıq əməkdən 51% artmışdır. Bütün sahələrdə artım müşahidə olunur. Büdcə təşkilatlarında əmək haqqı 43% artmışdır. Mətbuat, hörmətli əməlim dedi ki, bəzi mətbuat səhifələrində deputatların biz məclis üzvlərinin maaşlarının artması ilə əlaqədar olaraq qeyri-objektiv fikirlər səsləndir. Mən bildirmək istərdim ki, 2008-ci ildən bəri Milli Məclisin üzvlərinin maaşlarının artımında heç bir dəyişiklik olmamışdır. Nəzərdə tutulan artım bu il 15-13% təşkil edir. Yəni 2008-ci ildən bəri heç bir artım olmamışdır. Və 2008-ci ildə müqayisədə artım 15-13% təşkil edir. Bunun maliyyə tutumu bütövlükdə Milli Məclisin üzvlərinin maaş artımının maliyyə tutumu cəmi ildə 500 bin manata qədərdir. Bu da bütövlükdə bölgə üzrə artımı 0,4-0,5% təşkil edir. Hesab edirik ki, bu artım gələcəkdə də yəqin ki, daha yüksək olacaq. Çünki ölkədə aparılan iqtisadi siyasət, iqtisadi həyatın, sosial həyatın bütün sahələrində əmək